Prezident İlham Əliyevin uğurlu fəaliyyəti dövlətçilik ənənələrinin qorunmasını, tarixi dəyərlərlə müasir çağırışların uzlaşdırılmasını təmin etməklə dövlət müstəqilliyimizin möhkəmləndirilməsinə xidmət göstərir. Azərbaycan cənab İlham Əliyevin liderliyi ilə sabitlik adasına, təhlükəsizlik məkanına, inkişaf diyarına çevrilib. Ölkəmizdə sabitliyin təminatçısı xalq iqtidar birliyi, liderin xalqın maraqlarına, rifahına və mənafiyinə əsaslanan siyasəti, xalqın isə öz liderinə qətiyyətli inamıdır. Prezident İlham Əliyevin ölkəmizə rəhbərlik etdiyi dövrdə Azərbaycanın müstəqilliyin möhkəmlənməsini təmin edən mühüm faktorlardan biri inkişafın milli modelinin yeni iqtisadi möcüzənin yaradılmasıdır. Son 18 ilin göstəriciləri makroiqtisadi sabitliyə nail olan Azərbaycanın innovativ əsaslı, güclü iqtisadiyyat quruculuğu ilə bağlı qarşıya qoyulan əsas hədəfləri uğurla reallaşdırdığını təsdiqləyib. Mərkəzində Azərbaycan vətəndaşının rifah və mənəfiyinin dayandığı nümunəvi sosial siyasətin həyata keçirilməsi, vətəndaş məmnunluğunun artırılması, regionların sosial-iqtisadi inkişaf konsepsiyasının uğurla reallaşdırılması və digər mühüm faktorlar ölkənin etibarlı və dayanıqlı yüksəlişinə əlavə təkan olur. Digər tərəfdən, Prezident İlham Əliyevin müstəqil və milli maraqlara əsaslanan xarici siyasəti Azərbaycanın regional liderə, bölgədə güc mərkəzinə, dünya siyasətində qüdrətli və nüfuzlu milli subyektə çevrilməsinə səbəb olur. Azərbaycanın təşəbbüsü və liderliyi ilə mühüm nəqliyyat və enerji layihələrinin reallaşdırılması, iki tərəfli və çox şahəli formatda əməkdaşlıq platformalarının yaradılması ölkəmizə mühüm iqtisadi mənfəət və siyasi dividendlər qazandırıb, Respublikamızın beynəlxalq təşkilatlarda uğurlu fəaliyyəti Azərbaycana şəxsən cənab İlham Əliyevə böyük inam və etimadın ifadəsi dövlətimizin geostrateji prestijinin göstəricisidir. Heç şübhəsiz xalqımızın çox əsrlik, zəngin və şərəfli dövlətçilik tarixinin zirvə hadisəsi, ən parlaq sayfəsi Azərbaycanın ərazi bütövlüyünün tarixi ədalətin bərpasına nail olunmasıdır. Bu müstəsna siyasi hadisə və dövlətçilik tariximizdə bənzərə olmayan zəfər salnaməsi, qələbə dastanıdır. Həmçinin Heydər Əliyevin ideyalarının təntənəsi, Prezident İlham Əliyevin böyük siyasətinin real nəticəsidir. Ümumiyyətlə, Azərbaycanın öz ərazi bütövlüyünü bərpa etməsi, müstəqillik illərində həyata keçirilən uğurlu, rasional, milli maraqlara əsaslanan və müasir qlobal çağırışlara cavab verən strateji kursun məntiqi nəticəsidir. Azərbaycanın hərbi gücünün, iqtisadi potensialının, qlobal arenada siyasi nüfuzunun və çəkisinin artması, beynəlxalq mövqeyinin möhkəmlənməsi, milli həmrəyliyin, xalq lider birliyinin təmin olunması, ərazi bütövlüyümüz qələbənin qazanılmasında həlledici amil olub. Dünyanın qərb və siyasət tarixində xüsusi yer tutan, xalqımızın şanlı qəhrəmanlıq dastanı və zəfər simvoluna çevrilən vətən müharibəsi təkcə Azərbaycanın ərazi bütövlüyünün və tarixi ədalətin bərpasını deyil, eyni zamanda həm Cənubi Qafqaz regionunda, həm də bütövlükdə Avrasiyada yeni geostrateji reallıqların təşəkkülünə səbəb olur. Ölkəmiz tərəfindən irəli sürülən təşəbbüslər regional və beynəlxalq təhlükəsizliyə fundamental töhfə olmaqla yanaşı, Azərbaycanın qlobal arenada mövqeyinin daha da möhkəmlənməsini təmin edir. Xüsusilə də Zəngəzur dəhlizinin açılması, kommunikasiya xətlərinin bərpası, geniş formatda əməkdaşlıq imkanlarının formalaşması, Cənubi Qafqazın iş birliyi məkanına çevrilməsi deməkdir. Eyni zamanda işğaldan azad edilmiş ərazilərdə sistemli quruculuq işlərinin aparılması,
tarixi, dini və mədəni abidələrimizin bərpası regional inkişafın əhatə dairəsinin genişlənməsinə səbəb olmaqla yanaşı, milli tərəqqinin yeni mərhələsinə transformasiya deməkdir.